Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin noyabrın 10-da imzaladığı birgə bəyanata uyğun olaraq Ermənistan Ağdam rayonunu Azərbaycana təhvil verdi və Azərbaycan ordusu hissələri əraziyə daxil oldu. Azərbaycan prezidentinin diplomatik məharəti, prinsipiylığı, dəmir iradəsi və Azərbaycan ordusunun zəfər yürüşi Ermənistanı kapitulyasiyaya və əraziləri boşaltmağa məcbur etdi. Azərbaycan ordusu heç bir itki, şəhid vermədən, qan tökülmədən Ağdam rayonuna daxil oldu Ağdam Azərbaycanın böyük və strateji əhəmiyyət kəsb edən rayonlarından biridir. Vaxtilə Qara Qaxanı Pənahalı Xan bu ərazidə ağ daşlardan ibarət Yay Sarayı inşa edib. Bu imarat ərazidə bir növ istiqamət unvanına çevrilib. Bu mənada Ağdam nurlanmış, işıqlı ağ ev anlamındadır. Ağdam rayonunun ərasi kiçik Qafqaz dağları ilə Kür arazo ovalığının təmas zonasında yerləşir. Coğrafi mövqeyi yaşayış və təsərrüfat üçün əlverişli şərait yaradır. Rayon əsasən qara Aq düzünün dağ ətəyi hissəsində yerləşir. Rayonun ərazisindən Qarqar -qar və Xaçın çayları axır. Ağdam özündə çox qədim mədəni tarixi irsi daşıyır. Burada olan Üzəllikdəpə abidəsi, Qutlu Sarı Muso oğlu kümbəzi, türbə və daş abidələr, Xan oğlu türbəsi, Qarabağ xanı Pənahalı xanın Ağdam şəhərindəki imarəti, Natəvan və onun oğlunun türbəsi, Şahpulah qalası və digər tarixi memarlıq abidələrinin əksəriyyəti işğal dövründə məhv edilib. Ağdamda 145 tarix mədəniyyət abidəsi dövlət qeydiyyatına alınıb. Onlardan biri dünya əhəmiyyətlidir. 1962-ci ildə yaradılmış Ağdam Tarix-Diyarşünaslıq Muzeyində 2500-dən artıq eksponat sərgilənirdi. Bu muzey də Erməni vandalizminin qurbanı olub və tamamilə dağıdılıb. Dünyada 2-ci, MDB məkanında isə 1-ci və yeganə çörək muzeyi olan Ağdam çörək muzeyi 1983-cü ildə fəaliyyətə başlayıb. Ağdam çörək muzeyində toplanan eksponatlar arasında eramızdan əvvəl 7-ci minilliyə aid olan daşlaşmış buğdadənləri var idi. 1992-ci ildə ermənilərin atdığı mermi Ağdam çörəy muzeyinin fəaliyyətinə son qoyub və muzeydə olan 1500 ədəd ekspozinat yanaraq məhv olub. Ağdam rayonunun işğala məruz qalan ərazilərində 107 kitabxana filialını özündə birləşdirən rayon mərkəzi kitabxanası və 67 kitabxana filialı tamamilə məhv edilib. Digər 40 kitabxana filialının yerləşdiyi binalar, fondlarında olan kitablar və inventarlar tamamilə yararsız hala düşüb. Ağdam Dövlət Dram Teatrında ilk tamaşa 1923-cü ildə səhnələşdirilib. Ağdam rayonu üzrə 11 uşaq musiqi məktəbi fəaliyyət göstərib. Ağdam rayon mədəniyyət mərkəzinə işğala qədər 23 mədəniyyət evi və 51 klub daxil olub. Ağdamda 15 mineral xammal yatağı mövcud idi ki, bunlar əsasən yeraltı içməli su, qırıfilis və inşaat materialları yataqları idi. Burada Qarqarçay, Şirin su yataqları, gülablı üzlük daşı, Boyəhmədli, sement kammalı yatağı, çəmənli gil, qarqarçay və xaçınçay qum çınqıl yataqları böyük əhəmiyyət daşıyırdı. Rayonun meşə fondu 4743 hektardır. İşğal dövründə onların xeyli hissəsi Ermənistan tərəfindən məhv edilib. Ağdamda 85 ədəd şərq çınarı növünə məxsus qədim ağaclar təbiət abidələri kimi qeyd alınmışdı. Bunlardan 71 ədədi Boyəhmədli kəndində idi. Hündürlüyü 25 metr, yaşı isə 440 il təşkil edirdi. Rayon ərazisində ümumi sahəsi 732 hektar olan püstə meşəciyi qiymətli meşə sahələrindən idi. Nadir nəbatat obyekti olan həmin ağacların yaşı 370-400 il təşkil edirdi.